azad vətəndaş uğrunda hərəkatı elan edilib. Hərəkatın təsis yığıncağı aprelin 5-də keçirilib. Bu barədə bugün Rətinin media mərkəzində keçirilən təqdimat mərasimində bildirilib. Hərəkatın danışmanı Rəşid Mənsurov deyib ki, əsas strateji məqsəd insan hüquq və azadlıqları uğrunda mübarizədir. Proqram məqsədimiz ədalətli cəmiyyət şuarımız haqqına sahib oldur. Hərəkat müxalifət mövqeyindədir və prezident seçkilərində iştirak edib etməyəcəyini və ya hansısa namizədi dəstəkləyəcəyini yaxın zamanda müəyyən edəcək. Qurumu 9 nəfərlik idarə heyəti idarə edir. Sədrlik institutu yoxdur. İdarə heyətinə Rəşid Mənsurov, ADP sədrinin müavini, Cəmil Hacıyev, ADP sədrinin müavini, Kamran Hüseynov, Açıq Cəmiyyət Partiyasının üzvü, Mirşahin Ağazadə birtərəf, Çingiz Hümbətov birtərəf, Fuad Hacıyev Nida, Nazim Vəliyev Açıq Cəmiyyət Partiyası, Eşad Abdullayev birtərəf, Rüfət Abdullayev Nida daxildir. Qərarlarının icrasını danışman hazırda Rəşid Hacıyev həyata keçirir. Azad vətəndaş uğrunda hərəkatının hazırda 75 üzvü, 3 yerli Binəqədi, Yasamal, Nərmanov təşkilatları var. Yaxın zamanda digər rayonlarda yerli təşkilatlar yaradılacaq.